Antalya'daki evinde 650 illik quyudan yağış suyu içen 80 yaşlı Əminə Gülay, qocalar evinde bu sudan qopa bilmeyip, övladlarının getirdiği suyu tərifleyen Çakın, təsviri mümkünsüz gözeldir, dadı əvəz olunmazdı deyib. Uşaqlıq ve gənclik illerini doğulduğu evde keçirən Əminə Gülay, qocalar evinde yaşadığı müddətdə alıştığı yağış suyunu tələb etmeye başlayıb. Her gelişinde anasına bir neçə litr yağış suyu aparan Burçin Çakın, özümüz içdiyimiz sudu analiz etdirdim, içmeli olduğu deyil. Mən də ona görə yaşlı anama gətirirəm, deyə bildirib. Boyacı quyudakı yağış suyundan həm su, həm çay, qəhvə, həm də yemək üçün istifadə elədiklərini deyib. Yaxınları bildirir ki, bəzən normal suyu yağış suyu kimi veririk, sağlamlıq problemi olacağından narahatıq. Həkimlər isə 80 yaşlı pasientin bu suyu içməyinə qadağa qoya bilmir.